2014-cü ilin iyulunda Kəlbəcərdə erməni vandalları tərəfindən girov götürülən və 6 il yarım olmazın işgəncələrə məruz qalan soydaşımız keçmiş döyüşçü Şahbaz Quliyev bu günlərdə uzun müddətli müalicədən sonra evə buraxılıb. Qəhrəman Azərbaycan oğlu bu bayram günlərində ilk səfərini Gəncədəki Şəhidlər xiyabanına edib. Şahbaz bəy xiyabanda uyuyan keçmiş döyüş yoldaşlarının, vətən müharibəsi şəhidlərinin və Gəncəyə xaincəsinə atılan mərmi nəticəsində həlak olan sakinlərin məzarlarını ziyarət edib. Göz yaşlarını saxlaya bilməyən qazimiz yeganə təsəllimizin vətən torpaqlarının xeyli hissəsinin azad olunması olduğunu söyləyib. Xatırladaq ki, Şahbaz Quliyev yaxın dostları Dilqəm Əskərov və Həsən Həsənovla Kəlbəcərə ziyarət edərkən erməni qəsbkarları tərəfindən girov götürülmüşdü. 6 il yarımdan sonra 2020-ci ilin dekabrında girovluqdan azad olunaraq Azərbaycana qaytarılıb.